Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessallallahu ala Muhammedin ve alihi't-tahirin. Allahumma salli ala Muhammedin ve ali Muhammed. Salamlayıram əziz və hörmətli tamaşaçıları. Yenidən Vilayət TV kanalında Fiqhi muzacire verilişində hər birinizi xoş gördük. Keçən verilişdə qeyd etdiyim kimi Fikhi müzakirənin, ilmi müzakirənin dəyərini bildirmək üçün bir hədisə işarə elədi Peyğəmbər əcrimdən və qeyd etdi ki, fikhi müzakirə Allah yanında, ilmi müzakirə Allah yanında bir çox işlərdən daha sevimlidir və bu hədisdə Peyğəmbər əkram ilmi müzakirənin dəyərini çatdırmaq istəyirdi və mən istirəm həmin hədisin davamını oxuyum. Peyğəmbər əkrəm buyurur: "Aleykum bi muzakirati l-ilm, fa inna bil-ilmi ta'rifun al-halala min al-haram." Sizin üçün elmi müzakirə etmək vacibdir, çünki elmin vasitəsi ilə halal haramdan tanınır. "Wa man kharaja min baytihi liyaltamisa baban min al-ilm" Ketaballahu azza ve cellehu bi kulli qadamin sawab nabi min al-anbiya ve atahulla bi kulli harfin yastamiu au yaktubu medinatan fil janna Peygamber axirəm buyurur hər kim evindən ilm öyrənmək üçün xarici olsa Allah təala onun hər bir addımı üçün peyğəmbər savabı yazar və onun hər bir əşitdiyi və yazdığı hərf üçün cənnətdə onun üçün bir şəhər inşa edər. Və talabul ilmi ahabbahullah və ahabbahul məlailətu və ahabbahun nəbiyyun. Elm tələb eliyani Allah təala və Allahın mələkləri və peyğəmbərlər sevər. Yenə də verilişimizin dəyərlı alimi Fik eksperti Ustad Höccətül İslam Eldar Əli Hüseynzadədir. Ustad, hoş gördük, verilişimizdə hoş gəlmisiniz. Çox sağ olun. Musa müəllim, salamlayıram sizi hörmətlə. Tamaşaçıları və dəyərlilər, hədisə, hədisə görə təşəkkür edirəm. Bu fikri müzakirə üçün belə hədisləri hazırlayıb burada tamaşaçılarımıza bəyan edirsiniz. Ümidvarıq inşallah hamımız elm əhli olaq. Və hədislərdə vardır ki, insanlar iki qismdir. Ya alimdirler, ya mütaəllim. Alim olmalıdır, öyrətməlidir ya da öyrənən olmalıdır. Üçüncü qismi bir növ insan, bu mənada bir növ insanlığa layiq bilmir demə var. Allah inşallah bizdədə elmi sevənlərdən, öyrənənlərdən və xüsusilə əməl edənlərdən qərar versin. Təmaşacıların yadında olduğu kimi təqlid mövzusu barədə danışırdıq və keçən verilişdə qeyd edildi ki, təqlid və mürciə təqlidlik bəhsi baxış bucağına görə fərqlidir, kəlami və fiqhi mövzu ola bilər və biz mövzumuza və verilişimizə əsasən fiqhi yondan e, məsələyə baxdıq və dəyərli ustad mürciə təqlidin şərtləri barədə keçən verlişdə danışdı. İnşallah həmin mövzu ilə verlişimizi davam etdirmək istəyirik. Buyurunuz. Bismillahir-Rahmanir-Rahim. Mərcə təqlidin şərtləri çoxdur və biz də istəyirik ki, bu verlişimizdə təqlid mövzusunu bitirək, növbəti verlişimizdə başqa yeni mövzuya başlayaq. Ona görə mən bunların daha da zehnimə daha da əhəmiyyətli gələnin və burada mübahisəyə və müzakirəyə ehtiyacı olanın istəyirəm deyəm. Ələmiyyət barədə yadınızda olsa danışdıq. Dedi ki, müctəhid mürciət ədilin şərtlərindən biri budur ki, zamanəsində digər müctəhidlərdən daha da Əlüm elimli olsun. olsun, amma fik sahəsində elimli olmağını vurğuladıq. Bu elimli olmaq bu məna deyil ki, əqli baxımından mütləq məsələn biz onu fərz edin ki bir mənəvi tərəziyə qoysaq nə olsun biri digərini ağlacaqsın xeyr yəni bu günkü zamanda birinci dərəcəli müxtəhidlərdir bunlar yəni bunlar oturub biri-birinə nəq bir biri-birinə nəqd edə bilərlər biri-birini elimi tənqid edə bilərlər bir gücdədirlər bir gücdədirlər. Mümkündür ki, yəni çünki ictihad budur ki, fiqhi məsələləri, ilahi hökmləri onun etibarlı qaynaqlarından çox rahatlıqla çıxarış edə bilə. Ələm də budur ki, daha rahat olsun bunda. Yəni ona görə də bu ələmlik məsələsini mən düşünürəm ki, çox da çətinliyə salmaq lazım deyil. Yəni əgər bu günləri müəyyən alimlər tərəfindən təyin edilirsə ki, 5 müştehdid, 3 müştehdid ələmdir. Mən düşünürəm ki, kifayət edir. Yəni o qədər ələmli kifayətdir. Baxmayaraq ki, çox diqqətlə araşdırsan, görürsən ki, bu sadə, bu daha da dəqiqdir. Bu məsəllər də var. Bir çox müştehdidlər o diqqətli tələb etmirlər bu əlamətin məsələsində usta hər hansı bir dövrdə sabit olsa ki, müəyyən bir müşdid, hamısından daha elimlidir. Belə olan halda vacibdir ki, həm o həmin şəxsdən təqlid edilsin. Və hazırki dövrdə bir neçə müraci təqlid olduğunu nəzərə alaraq belə nəticə ala bilərikmi ki, bunlar bərabərlər, ona görə belə deyim. Bəli, bədər. bəli, bəli, onu istəyirəm deyim. Əgər məşhur olubdursa, bunlar alimlər arasında təsdiq olunubdursa, elm əhli arasında məşhurdursa, kifayət edir yəni onların əlam olması kifayətdir. Baxmayaraq ah, ki, deyəsən ki, bəli, mən bir tələbə olaraq getmişəm hər ikisinin dərsinə, bunu ondan daha da elimli bilirəm və bir sıra alimlər bunu şərt bilmirlər, yəni bu qədər nə şərt bilmirlər. İkinci şərt mühüm şərtlərdən biri ədalətli olmağıdır müxtədid. Ədalət deyəndə bizdə və ümumə insanlar arasında ədalət deyəndə ictimai ədalət zehnə gəlir və nəzərdə tutulur. İctimai ədalət nədir? Yəni digərlərin haqqını tapdamamaq, digərlərin haqqını ona vermək. Kulu zihqa haqqə. Modern ədalət vəzə kull şeyin mövqeyini. Bu təkvin ədalətdir, biri biri isə ictimai ədalətdir. Yəni hər kəsin haqqını ona verirsən. Belə hakim gələ, adil hakim olsun. Yəni nə <coughs> rəyyətinin haqqını düzgün riayət etsin. Adilin müqabilində nədir? Zalim. Zalim. Əgər rəyyətinin haqqın, vətəndaşlarının haqqın riayət etmirsə bu artıq ədalət yoxdur və nəticə etibarla zalımdır. Bu zalim hakimdir. Əsl mənası budur. Amma fiqhdə bir qədər deyiləndə ədalət geniş nəzərdə tutulur. Müctehid bir hakim kimi rəyyətin və ümmətin əlində əlbəttə iqtidar olarsa, haqqını onlara verməkdən əlavə Digər ədalət sifətində də məhlik olmalıdır. Bu fiktdə olan ədalət daha da genişdir. O da budur ki, günahlardan çəkinməyi bacarsın və çəkinsin. Vacibləri çox rahatlıqla yerinə yetirməyi bacarsın və yerinə yetirsin. Bu tərif ediblər ədalətdə. Dırnaq arasında bir su sual verəcəm. Nə aidiyyəti var bu ədalətin və ədalətin? əyin məsələdirmi? Yəni siz baxasınız risalələrdə, fikm kitablarda demir ədalət odur ki, rəiyyətin haqqını ona versin. Kəlamda baxanda da i'ta u kulli zii haqqin haqqı o buzr mənanədir. Çünki hakimiyyət nəvəsidir. Kəlam bəsdir. Nə? Amma fikdə o cür demir, fikdə deyir ki, günahlardan çəkinməyə çox rahatlıqla bacarsın. Mələkə deyirlər. Günahdan çəkinmələri adət etsin rahatlıqla nəfsi ilə mübarizə etməyi bacarsın, <coughs> vacibləri və haramları tərk, vacibləri yerinə yetirsin, haramları tərk etsin və bunu rahatlıqla yerinə yetirsin. Əgər çətinliklə yerinə yetirirsə, o adil demirlər buna terminologiyada. Bax maraçı aidla xoy kimi bəzi alimlərimiz bunu qəbul etmirlər. Yəni deyirlər ki, hətta biri zorla da özünü vadar etsə vacibə, zorla da öz nəfsinə mübarizə etsə, günahdan çəkilsə bu da adildir bəzi müştəditlər bunu qəbul edir. Ehtimala ayətla sistem də ustadından ustadına sözünü qəbul edir burada. Bu bir növ e, həm daxili ədalət olmalıdır, həm zahirə ədalət ki, bu daxili Bəni. ədalət nəticəsində də müştədit və mərzi təqlid sidir bəzi məsələləri versin qarşı Tamamlədə tərəfə o. və bunun üçün o nəfsani istəklər müdaxilə eləməsin. Təşəkkür edirəm ustad sizə. Qısa fasiləmiz var. Fasildən sonra ilə bəzi təqlid barədə suallar var, şübhələr var. O barədə e, mövcümüzü davam etdirək və axırıncı veriləş olduğu son təqlid barədə olan veriləşimizi tamamlayaq. Sallialə Muhammed, Sallialə Muhammed, Sallialə səllə salı Allah Muhammedin və ali Muhammedə səllə salı Muhammed Yenidən hər birinizi xoş gördü fəqhi müzakirə verilişimizdə ustad keçən hissədə mərciə təqlidin şərtləri barədə vurğuladınız, işarə elədiniz. Mən istəyirəm 2 dənə sualı elə 1 sual olaraq verim. Bu mərci təqlidlərlə aid məsələlər idi vurğuladınız. İndi müqəllidlər üçün, təqlid edənlər üçün e, mərci təqlid seçməyin o düzgün yolu nədir? Və bəzi insanlar müəyyən qədər e, öz əməllərini təqlidsiz yerinə yetiriblər. Buların vəzifəsi nədir? Çox gözəl. Əgər icazə versəz Musa müəllim mən dırnaq arasında dediyim sualın cavabını yekunlaşdıra bilmədim. Bunu 1-2 cümlədə yekunlaşdıraq, sorulara-sualınıza cavab verim. Dedik ki, bu ədalətin fiqdə deyilən, ədalətin kəlamda deyilən ədalətlə, yəni ictimai cəmiyyət arasında deyilən ədalətlə nə uyğunluğu var? Fərqi ki məlum oldu. Biri rəyyətə, ümumiyyətlə ictimaiyyətə aiddisə, nəfsə aiddir amma uyğunluğu nədir? Çünki müzakirədir. Bu məsələ istirəmirəm də bunu müzakirə edək. Uyğunluğu bundan ibarətdir ki, əxlaq elmində, təfsir elmində və digər elmlərdə də bunu bəhs ediblər ki, insanın iki növ mənliyi vardır. Nəfsi vardır. Onun biri mələkootidir, biri qeyri-mələkootidir və heyvandır. Yəni istəyi vardır. Hər ikisi o insan özüdür. Hər ikisi özüdür. Məsələn, mən qəzəbləndim, mən günah etdim, mən səhv etdim. Hər ikisi məndir. Amma bu elmi baxımdan, dəqiqliyi baxımdan buyururam ki, bu mənlərin arasında fərq var. Biri heyvandır, biri mələkoti və insandır. Əgər insanın bu mələkoti qüvvələri, bəziləri deyirlər, ağlı məsələ. Heyvani qüvvələrinə bəzilər deyirlər məsalan şəhfət və qəzəb məsalan qalib gəlirsə bu ədaləti riayət edib əgər bu heyvani qüvvələr gəlib belə deyək başqa tərs heyvani qüvvələr gəl, bunların hərəsinin özünün nəyi vardır bu heyvani qüvvələr də insana lazımdır bəli hə. heyvani qüvvələr də insana lazımdır qəzəb lazımdır şəhfət lazımdır Və və bunlar hərsi lazımdır. Sözlükdə nemətdir lan. Nemətlər. Amma onların bir sərhədi var. İnsanı qüvvələrindən sərhədi var. Hər kəsə mənə. Bəli. O sərhədləri hər birinin öz sərhədində saxlayıramsa ədalətdir. və ədalətdir. Hər şey zəhətdən ədalətə riyayi olmur. Əgər bir vaxt heyvanı qüvvələr adətən bu işi görür, insanı burala buş görmür. Hücum çəkib insanı qüvvələri, mələkotu qüvvələrin sahəsinə daxil olarsa, onları işğal edərsə, bu işğalçıdır, bu zülümdür. Ona görə biz hədislərdə gör, Quran-ı Kərimin özündə də var ki, günaha zülm deyibdir. Yox təhzəratəlləhəssəlm komeləbürücəzəlmtu. Nəfsə. Nəfsə zülm etmək, yəni günah etmək. Burada artıq mən günah etdim. Mənəm ha. Sabah edelim de mənim. Ama buna, buna, bu bakımdan eğer o riayet olunarsa ona deyirlər adil. Ama sizin sualınız. Sizin sualınız budur ki, hansı yolla müştehidi e, tapma olar. Birincisi budur ki, insan özü elm olsun. ...yani... fik olsun həqiqətdə. Yəni, Yani əhli deyəndə özü hövzəvi elmlərə agah olsun. Bir iki müctehidin dərsində oturur, hərəsində bir 5 ay, 3 ay, 1 il, 6 ay və onu müqayisə edə bilər ki, hansı ən əlverişli müctehiddir. Bu bir yoludur ki, ümumi cəmaət üçün elə faydalı deyil. Bəli. Tələbələr edə bilər bunu seçsin. Amma ümumi cəmaət üçün faydalı yol araşdırmaqdır. Ki bu müctehidi seçə bilən şəxslərdən soruşur. Eniniz? Birinci dəsdədən. Birinci dəsdədən soruşur. Əgər iki nəfər hətta o birinci dəsdədən ona şəhadət verərsə və bunlar da ədalətli bir insandılar, yalan danışan deyillər və şəhadətləri düzdür, kifayətdir. Kifayət edir. Əlbəttə mümkündür ki, indiki zamanda da başımıza gəlir. İki nəfər yox, hətta beş nəfərdən soruşur. Deyir ki, filan müctəhidi dələmdir. Sonra gedir beş nəfərdən də soruşur, deyir filan müctəhididir toqquşma olur. Burada artıq heç birini götürə bilməz. Və gərək yeni iki adil olsun. Və ya o özü edə bilsin ki, bu soruşmalar arasında qənaətə gəlsin. Özü araşdırsın, soruşmalar arasında özü bir xatircəm olsun. Desən ki, məsələn, var bəziləri təəssüflər olsun ki, təəssüb üzündən görürsən bəzi bir şeyə toxunurlar. Yəni onun üstündə neynirlər? təəssüb üzündən. Bunu soruşmaq istirdim ki, usta o xatircəmlik özü bir meyardımı? İstənilən bir yolla əcəbi xatircəmə gətirə bilər. Bəli, bəli, meyardır. Yəni olsun. mən xatircəm olsam ki, budur, kifayət edir. Çünki baxın, indi ola bilsin ki, təsəvvürün Azərbaycan da bizim e, həm vətənlərimiz, istehlakçılar müşdəyə də araşdırırsın məndən soruşurlar, sizdən soruşurlar, Ustad Rəfaildən, Ustad Fərizdan və bəbə. Müşdəyətlər də o qədər məşhurdular ki, artıq bunlar adla tanınırlar tam. və xatircəmlik olaraq hasil olur ki, bunlar Bu Bəl. yolundan onların etdikləri təqlid doğrudurmu? Bəli, təqlid doğrudur, kifayət edir. Kifayət edir. Və adətən də indiki zamanda da e, məlumdur müşdihədler. Əlbəttə bir nəfər ola bilərsən ki, getsin araşdırsın desinlər, tanınmayan bir müşdihəd var, var idi bəzi tələbələrdən. Elə müşdihədə təqlid edirdilər ki, mən indi də adı yadımdan çıxıb. Allah rəhmət etsin, o müşdihə idi, özücün müşdihəd ola bilər. Heç nə adını eşitmişdim, nə də ki, adı yadımdan qalıb gedib necə tapmışlardan tapmış onu təqrid edirdi. İndi ola bilər çünki bir üçün bucür sabit olsun. O başqa məsələ, orada ciddi araşdırmaya ehtiyac var, amma hal-hazırda elə bilirəm ki məlumdur. Mərciyə təqribatlarımız 4-5 mərciyə təqrib məlumdur hal-hazırda və kifayət edər. Amma bu deməkdir ki yalnız budur yox, yalnız bunlar deyil və bunlar tərəzində olan müşdədilər də hal-hazırda mənsiz bu dəqiqə tanıyırıq amma ehtiyacı yoxdur. Onlar da qabağa gəlmərlər. Nə ehtiyacı var? Risalələri çoğaltsınlar. Təşəkkür edirəm ustad. Bəs o insanlar bir müddət təqlidsiz əməllərini yerinə yetirsə, onlara da qısa işarə edim. Son sualı mən verim. Bəli, bir müddət təqlidsiz əgər yerinə yetirə bilərsə. Onlar baxsınlar ki İndi kimə təqlid etməlidirlər? İndi. Təqlidini düz düzəltsin, sonra baxsın əməl etdiklərinə. Həmin o birinci yolundan. Bəlkəcə. <coughs> yəni təqlidini müəyyən etsin indi. 10 il təqlid etməyi, 20 il təqlid etməyi və məni müəyyən etməyi demək istəyirəm ki, o yollardan biridir. O yollardan biridir. Biri ilə. Bəli. Əla gətirsin, elədirsə. Sonra ə, baxsın görsün ki, əməl etdikləri bununla düzdür, düz deyil. Əgər bununla düz deyilsə, əməlləri düz olmayacaq. Bununla düzdürsə, əməllər düz olar. Mən konkret cavab verdim. Çünki yazırlar ki, həqiqətlə uyğun olsun, təqlid etdimişlərindən fətvası. O uyğun olsun, özüm müşdədin rəyi ilə uyğun olsun. İndi konkret adətən bu cürdür, yəni həqiqətlə uyğun olsun onun elə bir mənası budur ki, mən bu gün müşdədin rəyin həqiqət bilirəm və bu şəkildə. Bəs bu müşdədin rəyləri ilə uyğun olarsa, kifayətdir. Uyğun olmazsa kifayət etməyəcək. Çox gözəl ustad. Həm verilişimizi, həm bu mövzumuzu bu sualla yekunlaşdırmaq istirəm. Bir növ həm sualdır, həm şübhədir bu son zamanlar e, eşidilir. Qeyd edirlər ki, din bir olduğu halda bu müsəlmanlar arasında olan bu fikir ayrılıqları nə üçündür? Hı. Və bəzən bəzilərini bu fikir ayrılıqları və fətvalarda olan pərakəndəlik Saşqınlığa dindən salır, və bəl. təqliddən uzaqlaşdırır. Hə, Bəli. Buna ağılana baxmaq və ağılana cavab vermək lazımdırmısa, müəllim? Dinin gəlmə zamanı ilə bizim fasiləmiz çoxdur. Fasiləmiz çoxdur. Dinin özündə nəinki şialər arasında, heç bir müsəlman arasında dinin özündə heç bir ixtilaf yoxdur. Bizim dinimiz elə bir bir din deyil ki, o təhrif olunmuş bir din olsun. Təvhid nəbiyyət və mə'ad. Ki bunlar əslidir. Əgər biz onun kənarında deyirik imamət, kənarında deyirik vilayət, mərciəyyət, bu artıq onun şaxələridir, davamıdır. Əlbəttə, kök bunlardır. Başqa sözlə deyək. Tevhid, Allah tək Allahlıq və risalet və nəbat. Bütün hətta necə İslam dini arasında, bütün ilahi dinlər arasında qəbul olunub bu. Bəs dindən qaçmaq, dindən vurulmaq ehtiyacı yoxdur. Söhbət bizim əməllərimizin hansı şəkildə olmasıdır. Əzizim 1400 il keçib, 14 əsr keçib gedib tarixə oxuyaq görək bu insanlar bu əməllər baxımından dinin başına hansı oyunları açıblar? Əməl baxımından. Hansı firqələr, hansı məzhəblər yaranıb əməl baxımında? Dəyişikliklər ediblər və bunu da kənara qoyduqdan sonra 14 əsrdə müəyyən mövzular yaranıb ki, din gələn zamanda onlar yox idi. Bunlar nə etməli? Ya bunları biz bir dəfəlik buraxmalıyıq kənara. Deməli ki, bu din dinçi var qaçılmaz dem var. Kökü də fikir aylığı yoxumuzdur kökündə. Qaldı təfərrüat. Biz bilirik ki, ilahi bir vəzifələr var boynumuzda. Amma hansıdır biz bilmirik. Ya onları birbaşa bir, bir dəfəlik qoymalıyıq kənara. Ya da ki, bilən alimlər bacardıqlarının qədər gedib onu əldə etmələr. 1-ci müqəddimə batıldı. Hadisdə yalnız dostabız qeyd elərdi ki, hər bir e, ictihad bir hökm var. Bəli, bəli, bəli. Şübhəsiz varımızdır, bilirik. Birinci müqəddimə batildir. Yəni biz heyvanlar kimi vəzifəsiz ola bilmərik, vəzifəsiz yaşaya bilmərik. İkinci müqəddimə sabitdir. Nədir? Yəni bir sıralara gedib öyrənməlidirlər və gətirməlidirlər. Bir sıralar da gücləri qədər. İctihadın mənası istifraq olur. Vos. Yəni Nihayet gücünü vurur ki, ilah dini gətirsin. La yukallifullahu nafsan illa vus'aha. Vus İnsan da vus'u və qudratından artıq mükəlləf deyil. Allah bizə bu bizdən bunu istəyir. Mən müctəhid olaraq gedirəm istifrahol, vus'əlirəm. Nihayet gücümü vururam. Allah da bu vus'ətdən artıq, bu qudratdan artıq məndən təklif istəmir. Həmin o ki e, qeyd elədiyiniz o yaxın elmlərdə olan istivaat və meylarların əsasında. Meyarların əsasında. Bəli, bəli, Ocaq bəli, bəli, bəli. Olan meylara əsasən gedirəm çıxarıb. Ələ şimdə. gətirirəm. Bəli. Siz də həmçinin istər istəməsiniz sizin hə. gücünüzlə, sizin bir insan kimi, bir alim kimi baxışlarınızda təhsil etdiyiniz elmlərdə bir sıra fərqli baxışlar, fərqli bucaqlar fərq olması istivaat olmasın. Olmaz. Ki? Nəticələr olur. Fərqli nəticələr. Məs buna xatir biz dedik ki, bu Allahın hökmü deyil, deyil müctədin rəyidir, fətvasıdır. Müctədin fətvasıdır, müctəid ilahi hökmdür. İndi bizim vəzifəmiz nədir? Bizim vəzifəmiz o ikisindən birinə əməl etməkdir. Vəzifə nədir? O mühümdür. Bu günləri Allah bizdən onu istəyir. Vəzifəmiz nədir? Və istər istəməz bu, indi siz də işarə etdiniz, elmi burada artıq biraz bir qədər bəs ki. Mən əsl fəlsəfəvi hikmətinə qayıtdım ki, elmi baxımdan sübut edəm ki, hətta 10 fikir ayrılığı da olsa burada bizim yaxamız qurtaran deyilcə onundan birini əməl edək. Deməyək ki 10 cür hökm. Xeyr, 10 cür hökm deyil, 1dir. Amma bizim elə çünki bizdən uzaqlaşıb bizdən itib biz edə bilmərik. Boş buraxaq. Dalıca gedirik, bu nəticəni alırıq. Bu, bu, bu boş buraxmaqdan, boşlamaqdan, ə, əməl etməməkdən bu düzgündür. Və amma bir cəhətdən də istəsə tam ə, bu, yəni elmi tərəfdən yan aşağı məsələyə ki istər istəməz bu müştedidlər özləri üçün ixtiad etməkdə elmi binövrələr, usul kimi, rical kimi, qəvaid ol fikiyə kimi elmi binövrələr hazırlayırlar. O elmi binövrələr üzərində olan rəylər də fərqli olur. Son söz bunu deyim, bu risalələrdə ixtilaflı olan rəylər 10%, 5%dır. Bütün məsələlərdəki ixtilaf yoxdur, bu da çox təbiidir. Bir növ sanki məqsədli şəkildə o ixtilaflar da ə qabardılır və dediyiniz kimi o məsələyə az diqqət olunur çünki bu ixtilaf az bir faizdir. Əksəriyyət müştərilər. Yəni məsələrdir. rəqiblər, yəni buyurursuz ki, bilərəkdən buna necə edirlər. Bəli, bunu qabardıb şöviyyə çəkirələr. Halbuki çox ixtilaf azdır, çox azdır. Azdır. Təşəkkür edirəm ustad. Taqlid mövzusunda ə, verilişimizi yekunlaşdırırıq. Əlbəttə bu o demək deyil ki, təqlid barədə olan mövzular ilə bizim müzakirə etdiyimizdən ibarətdir. Biz sadəcə çox önəmli məsələlərə vaxtımızın çərçivəsində işarə elədik və təqlid mövzusunu burada yekunlaşdırırıq. İnşallah növbəti verilişdən başqa mövzu ilə davam edəcəyik. Allah amanında qalın. Assalamu alaykum və rahmetullah və, və bərəkətu Oh